Tamam söyleyeyim. Agarban Bahar'da seçilmişti. Bir ay. Özüm 2005'inci doğrusu arada bulunuyor. Her şey. 14 yıl 6 ay ordu sıralarında xidmət eləmişəm. Ta 2-ci Böyük Vətən müharibəsi nə qədər? Müharibəsi bitirənə qədər deyək. Ondan sonra, ondan öncə aprel döyüşlərində iştirak eləmişəm. 2006-cı ildə Sədərəkdə erməni hücumunun qarşısını alanda həmin yerdə döyüşdə iştirak eləmişəm. Axırıncı dəfədə ağır dərəcə partlayış travması almışam. Ural tipli avtomobildə vurulmuşam. Avtomobilində döyüş texnikasında belə deyək, BTR döyüş texnikasında vurulmuşam, PDM döyüş texnikasında vurulmuşam. Və axırıncı dəfə kamera postu deyilən postda Füzulidə keçilməz səddə minomyot valnasına düşmüşəm və ağır dərəcəli kəllə beyin travmasına papalingos hərbi qosqala gətirmişəm. Ordu sıralarından partlayış travması ilə təxris olmuşam. Bugünə qədər dəfələrcə müraciət etməyimə baxmayaraq dövlət səsimə səs vermir. Dəfələrcə Sahil Babayevlə qəbulunda olmuşam, digər bölmələrdə də qəbulda olmuşam, hətta belə prezident administrasiyasında da qəbulda olmuşam. Amma mənə heç kim səsmə səs vermir, heç kim qayğı göstərmir. Bir xəstə həyat yoldaşım var, iki evladım var. Bugünə qədər 18 ildir kirayədə yaşayıram, yəni evim yoxdur, 18 ildir kirayədə yaşayıram. Mənə Qəbələ İcra Hakimiyyətindən söz verildi ki, sənin evin tikiləcək. Prezident administrasiyasının göstərişinə əsasən. Amma Qəbələ İcra Hakimiyyəti yalandan bir neçə maşın Qəbələdən çaydan daşıyırdılar, tökdülər. Bir neçə maşın qum gətdilər. Bununla da bunların tikinti layihəsi başa çatdı. Bugünə kimi də zəng də vururam, qəbula gedirəm, qəbul olunmuram. Deyirlər, başçı yoxdur, deyirlər, mavin yoxdur. Zəng vururam, telefonlarıma cavab verilmir. Bir orada Şahmurad müəllim var. Zəng vuran kimi telefonumu açır. Deyir, qardaş, özün əlaqə saxla, özün de sözü. Mən deyirəm, məni saymırlar. Biz kimə verək məlumatımızı, kimə deyək dərdimizi? Cənab Ali Başkomandan çox xahiş edirəm. 14 il 6 ay bir cavanın ömrüdür. Mən 14 il 6 ayımı Azərbaycan Silahlı Qüvvələrinə qoymuşam. Ağzımda çörək yeməyi dişim qalmayıb, partlayış travmasından sonra. Qara ciyərim zədə alıb. Hətta belə kəllə beyin travması almışam. Amma yenə də baxmırlar. Sənədlərim gedir Sahil Babayevin stolunun üstə, hərdən bir cavab gəlir. 3 ildir mən ya pensiyamı ala bilirəm dövlətdən, ya prezidentə qayıtımı ala bilirəm. Sadəcə olaraq 14 il 6 ayın hərbi qulusun 80 manat veteran pulu. Bu nə deməkdir? 80 manat veteran pulu belə götürəndə bizim heç kommunalımız eləmir. Kirayədə bir yaşayan bir insan. Necə bundan dolana bilər? Necə yaşaya bilər? Sizin 50 dərəcəniz var mı? 50 dərəcəm verilmir. 14 il 6 ay xidmət eləməyimə baxmayaraq, ya 50 dərəcəm verilmir, ya da ordu sıralarına qaytarılmıram. Hökumətdən əsas tələbiniz yəni 50 dərəcəsi ilə bağlı mıdır, yoxsa? Bəli, 50 dərəcəsi ilə bağlıdır, evlə bağlıdır, bütün hərbi qulluqçular kimi evlə təmin olunmalıyam, 50 dərəcəm verilməlidir və yaxud da əks halda bunlar olunmursa, mənə ordu sıralarına qaytarılmalıyam. Əgər belə deyək də, sıra nömrəsi verilməsiniz? Xeyr, heç bir sıra nömrəsi verilmir. Sadəcə icra hakimiyyəti dedi ki, sənin üçün ev tikəcəyik, amma heç nə də eləmədilər. Ev növbəsində dayanmışsınız Qəbələ rayonunda? Ev növbəsində yazmışdım. İcra hakimiyyəti deyir ki, sizin 50 səyin olmuşsa evdən təmin eləyə bilməliyik. Prezidentin qərarı var ki, veteranlar da ev növbəsində dedir. Prezidentin qərarı var, amma prezidentin qərarını aşağıdakı məmurlar qəbul eləmir və işləyir. Əlinin təmin olmamasında hansı qurum məsuliyyət daşıyırsınız və öz işlərini yerinə yetirmir? Hərbi qospitalda öz işlərini yerinə yetirmir. Sahil Babayevin də başında durduğu qurum öz işlərini yerinə yetirmir. Bütün sosial şəbəkələrində müraciət edir. Heç müraciətinizə cavab verən olur? Xeyr, heç kim cavab vermir. Sadəcə olaraq... Belə deyək, bir neçə dəfə Qəbələ İcra Hakimiyyətinə çağırıldım və Qəbələ İcra Hakimiyyətində polis rəisi məni hədələdi ki, bir də sənin çıxışını görmürəm, heç yana müraciət eləmə. Müraciət eləsən, başıma gələnlərdən özün cavab deyirsən. Kimdir Qəbələ rayonu? Tanımıram, yeni təyin olub, tanımıram, adını bilmirəm. Öz otağına çağırılmışdı? Xeyr, İcra Hakimiyyətində çağırılmışdım. Hətta belə Qəbələ İcra Hakimiyyəti məndən ərz aldı ki, sənin bu işlərinə baxılacaq, amma bugünə kimi ərzə bir dənə Qəbələ polis bölməsinə getdi və orada bir dənə izahat aldılar, ayrı heç nə olmadı.
Ərzət gəlməli idi icra başçısının dediyinə görə prezident administrasiyasına, nazirlər kabinetinə, bir də müdafiə nazirinə. Amma heç bir quruma da ərzə gəlmədi də çatmadı. Sizin dediyiniz çox ciddi bir ittihamdır. Qəbələ rayon polis rəisi sizi harda hədələdi ki? İcra hakimiyyətində. İcra hakimiyyətində. Bəli, deyirəm sözümün də arxasındayım, heç kimdən də qorxmuram. Oldu, sağ olun, təşəkkür edirik. Xanım, siz buyurun. Yoldaşım Orucov Şahbərdin Möhəddin oğlu, 2-ci qrup Qarabağ 50-dir. Qazaq 707-də komandir batalyan oğlu, sabitdir. 2006-2004-də 4-cü aydan Suraxanı rayonunda ev növbəsində dayanmışıq. O yandan bu yana biz evimizi ala bilmirik. Prezidentin sərəncamı var ki, 2014-də kimi duranlar 2018-ə kimi verilsin. O sərəncam heç... 2-ci qrup Qarabağ 50 zabitdir. Novosibirskidən Rusiyadan geri dönmüşdü. Bir zabit olaraq 90-cı ildə orduya qoşulmuşdu. Siz neçin problemlər? 2012-dən küçələrdəyəm. İcra Hakimiyyəti Sosial Müdafiə Nazirliyi. 2015-də Suraxanı rayonu mənə cavab verdi, ərizə ilə yazılı müraciət etdim. Mənə cavab verdi ki, siz 4-cü şəxsiz. Ancaq Sosial Müdafiə Nazirinə gəldim, dedi, siz növbədən çıxardırmışsınız, növbədə yoxsunuz, adınız yoxdur. Bir il mən küçələrdə qaldım, bütün mavinlər məni qəbul etdi, ancaq Səlim Müslümov qəbul etmədi. Məni kabinetdən sürüyərək, koridorda sürüyərək, mühafizə ilə oranın vətəndaşı Bayram Ardışaq, indi görba gör ol, qoy elə deyək. Sürüyərək məni pis vəziyyətə qoydu, mənim halım dəyişdi, özüm onkoloji xəstəyəm. Mənim halım dəyişdi, skoru gəldi. Mən elə inə vurdular ki, mən bir skor özümə gəlmədim. Orada xanımlar mənə kömək elədilər, akt yazmağa 6 nəfər qadın qol çəkdilər. O xanımı da qəbul etmişdilər, mən sonra onlarla rastlaşdım ki, siz ona kömək elədiniz. Onu elə inə vurmuşuq, hələ ailməyəcək. İşimiz düşdü prokurora, prokuror dedi ki, mən heç asın nə skordakılarını, nə də oranın işçilərini ora gətirdə bilmədim. Mənə dedi ki, sizin evi veriblər başqasına. Heç belə imkanımız yox idi bu ki, biraz hörmət eləyidiniz. Sonra məni Səlim Müslümov qəbul etdi. Prokuror orada dedi ki, sizi köməkdarlıq elədim, sizi ev növbəsini aldım. Dedim, sizin səlahiyyətini çatırım elə ev. Dedi, yox. Dedim, mən cinayət iş üçün gəlmişim ev üçün. Səlim Müslümov sonra məni qəbul etdi ki, Suraxan rayon çıxardı. Get, gəl o tərəfə, bu tərəfə bizi qeydiyyata aldılar. O yanla, bu yana da biz hələ də küçələrdəyəm. Mən qadın olaraq yoldaşımın səhhəti yol vermir. Gəlir əsəbləşir, kontuziyası qalxır pis vəziyyətdə. İldə də bizdən 2 dəfə sənət yığırlar. İndi də Sahil Babayev bütün mavinlərinin qəbulunda olmuşam. Bir bizə elə bir göstəriş verdilər ki, oğlunuzun zaksını gətirin, 2 otağımız yoxdur, 3 otaqlı birik. Hələ də ki, indi də deyir, evlər satdığa qoyulub, satılacaq, sizə ev alıb veriləcək. İndi o Sosial Müdafiə Naziri Sahil Babayev məni qəbul etmir. Dekabr ayından qəbula yazılmışam. Səbr ilə. Ancaq bizə verəcəklə səbr ilə. Bu sözdən artıq bir seçimi görmürük. İndi də oranın vətəndaşı Lidmilə xanım dedi ki, bayram qavağı evlər veriləcək, ancaq sizin adınız yoxdur. Buyurun xanım. Siz... Adiyyəti qurumlardan gördüyünüz təhsilərdən Esmin bəy, gəlin burada qurumlardan.